qoç. Ciddi olun və xırda şeylərə diqqət yetirməyə çalışın. Hər hansı bir xırdalığı gözdən qaçırmayın. Bugün görəcəyiniz hər işə aiddir. Adi şeylər belə həmişəki qədər asan olmaya bilər. Buna baxmayaraq, hər şeyin öhdəsindən gələ bilərsiniz. Bəzi qoçlar gözlədiklərindən daha çoxunu edəcəklər. Sevdiklərinizlə sıx-sıx danışmaq, onlarla hər kəs üçün uyğun olan məsələləri müzakirə etmək fürsəti olacaq. Problemlər üçün bir həll yolu da tapılacaq. Romantik görüşlər məyus etməyəcək. Axşam xoş sürprizlər, gözlənilməz hədiyyələr vəd olunur. Buğa, vacib məsələlər haqqında düşünmək üçün əlverişli bir gündür. Bəzi çətin suallara cavab tapmağınız və ya əvvəllər sizi və dostlarınızı çaşdıran problemlərin həllinə necə yanaşacağınızı başa düşməyiniz mümkündür. Yeni iş planları ortaya çıxa bilər. Onların tətbiqi üçün əlverişli məqam bir az sonra gələcək. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Sevdiklərinizlə yaxşı münasibət qurursunuz. Fikir ayrılıqları və mübahisələr üçün səbəb yoxdur. Romantik görüşlər yaxşı keçəcək. Əkizlər, xoş hadisələrlə sizi sevindirəcək asan bir gündür. Xoş sürprizlər, şanslı təsadüflər olacaq. İdeyalarınızın çoxu başqaları tərəfindən bəyəniləcək. Gözləmədiyiniz insanlardan kömək alacaqsınız. Birgə tədbirlər, cəsarətli planların həyata keçirilməsi barədə razılığa gələ bilərsiniz. Yaradıcılıq və təxəyyül tələb edən fəaliyyətlər üçün yaxşı gündür. Başqalarının bacarmadığını edə biləcəksiniz. Axşam sevdiyiniz bir insanla ünsiyyət üçün əlverişlidir. Söhbət üçün çox maraqlı mövzular var. Xərçəng, bir çox parlaq fikirlər gətirən gündür. Bəzilərini dərhal həyata keçirə biləcəksiniz. Uğurlu təsadüflər mümkündür. Son vaxtlar kifayət qədər ünsiyyət qurmadığınız insanlarla gözlənilməz görüşlər istisna deyil. Bəzi xərçənglər maraqlı iş təklifləri alacaqlar. Günortadan sonra təhsil, məlumat toplamaq və analiz etmək üçün əlverişlidir. İntuisiyanız sizə nəyin vacib olduğunu deyəcək. Sevdiklərinizlə münasibətlər harmonik şəkildə inkişaf edəcək. Mübahisəyə çevriləcək bir mövzu yoxdur. Ünsiyyət çox müsbət emosiyalar verəcək. Şir, yeni təşəbbüslər üçün yaxşı gündür. İmproviziya edəcəksiniz. Cəsarətli fikirləri sürətlə həyata keçirəcəksiniz. Əvvəllər yaranmış problemləri həll edə, həm sizi, həm də dostlarınızı çaşdıran suallara cavab tapa bilərsiniz. Tanış işlər bəzən darıxdırıcı görünəcək. Ancaq bacardığınız qədər onları idarə etməyə çalışırsınız və səhv etmirsiniz. Axşam ailə münasibətlərini möhkəmləndirmək üçün bir şans yaranacaq. Gələcək haqqında danışmaq, ümumi planları müzakirə etmək üçün əlverişli zamandır. İdeyalarınızın yaxınlarınızın xoşuna gəldiyini başa düşəcəksiniz və özünüzü daha inamlı hiss edəcəksiniz. Qız, günün əvvəlində xoşa gəlməz anlar mümkündür. Siz həmişəkindən daha həssas olacaqsınız. Başqalarının sizi düzgün başa düşməsi həmişə asan olmayacaq. Əvvəllər yaxşı münasibətdə olduğunuz insanlar bəzən nəzakətsiz ola bilərlər. Ancaq zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Əhval-ruhiyyəniz yaxşılaşacaq. Yeni imkanlar açılacaq. Hər birini qaçırmayacaqsınız. Günortadan sonra çətin işlərin öhdəsindən gəlmək üçün əla zamandır. Onlarla gözlədiyinizdən də yaxşı məşğul olacaqsınız. Tərəzi, gün problemsiz deyil, amma aşılmaz əngəllər yoxdur. Çözə bilməyəcəyiniz problem olmayacaq. Bəzi planları dəyişdirməli, bəzilərini yerinə yetirmək üçün bəzi işləri sonraya təxirə salmalısınız. Əvvəlcə narazı qalacaqsınız, amma tezliklə bunun daha yaxşı olduğunu anlayacaqsınız. Günortadan sonra maddi cəhətdən yaxşıdır. Nağd pul gəliri vəd olunur. Gün sizə sərfəli sövdələşmələr şansı verəcək. Ailədə xoş hadisələr, yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru nəzərə çarpan dəyişikliklər mümkündür. Əqrəb, görüləsi çox işlər var və bundan xüsusilə məmnun deyilsiniz. Ancaq düşünülmüş addımlarla hədəfə doğru irəliləsəniz, o zaman tükənmədən məqsədinizə nail ola biləcəksiniz. Başqasına deyil, özünüzə güvənmək daha yaxşıdır. İstədiyiniz nəticəni əldə etmək üçün daha üstün şansınız da elə budur. Yaxşı fikirlər ortaya çıxacaq, amma həyata keçirilməsi üçün əlverişli vaxt bir az sonra gələcək. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Sevdiklərinizi yaxşı başa düşəcəksiniz. Onların istəkləri, gözləntiləri və ümidlərini təxmin edəcəksiniz. Anlaşılmazlıqlar və mübahisələr keçmişdə qalacaq. Ümumi işləri konstruktiv olaraq müzakirə edə, planları razılaşdıra bilərsiniz. Oxatan, gün olduqca gərgin, lakin xoş və maraqlı olacaq. Köhnə işləri tamamlamaq, yeni bir iş götürməkdən daha yaxşıdır. Enerjilisiniz, yaxşı anlamda inatkarsınız. İstədiyiniz nəticəni əldə etməyincə dayanmayacaqsınız. Digərləri işgüzar davranışlarınızı xoşlayır. Yəqin ki, müsbət emosiyalar verəcək, iş birliyinin başlanğıcı qoyulacaq. Uğurlu alış-verişlər gözlənilir.
Gün ev üçün faydalı əşyalar, məsələn, mebel və məişət texnikası almaq üçün yaxşıdır. Sizi uzun müddət sevindirəcək məhsulları diqqətlə seçəcəksiniz. Oğlaq, istədiyiniz nəticəni əldə etmək üçün çox da baş sındırmaq lazım deyil. Bir çox oğlaqlar üçün bugün mühüm kəşflərlə əlaqəli olacaq. Bunun sayəsində bürc nümayəndələri gələcək planları dəyişdirəcəklər. Həqiqətən nəyə nail olmaq istədiklərini başa düşəcəklər. Fikrinə güvəndiyiniz dostların tövsiyələrini dinləməyə dəyər. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları mümkündür. Aldığınız pulu israf etməyə tələsməyin. Bir az sonra bu vəsait vacib bir şey üçün lazım ola bilər. Dolça, bugün bütün istədiklərinizin gerçəkləşəcəyinə və köhnə rəqibləri məğlub etməyin asan olacağına inanmayın. Uğurlar mümkündür, ancaq səy tələb olunur. Çox çalışmağa hazır olun. Səylərinizin nəticələrindən razı qalacaqsınız. Daha əvvəl tamamlaya bilmədiyiniz bir işə qayıda bilərsiniz. Bu dəfə əla nəticə göstərəcəksiniz. Gün şəxsi münasibətlər baxımından əlverişlidir. Sevdiklərinizlə yaxşı münasibət qurursunuz. Onları sevindirmək üçün bir çox yollar tapırsınız. Axşam ümumi planları müzakirə etmək, onların həyata keçirilməsinə dair ilk addımları müəyyənləşdirmək üçün əla vaxtdır. Balıqlar, yeni başlanğıclar üçün yaxşı gündür. Yeni fikirləri reallaşdırmaqla yanaşı, əvvəllər düşündüyünüz planları həyata keçirmək üçün də bir fürsət olacaq. Xırda detallara diqqət yetirəcəksiniz. Heç nəyi gözdən qaçırmayacaqsınız. Buna görə də ciddi səhvlərə yol verməyəcəksiniz. Nağd pul gəliriniz ola bilər. Bəzi balıqlar yarı unudulmuş borcları geri alacaqlar. Bürcün digər nümayəndələri sərfəli müqavilələr bağlaya biləcəklər. Günortadan sonra ev işləri üçün əlverişli zamandır. Belə iş darıxdırıcı və yorucu görünməyəcək, bəzən sizi ruhlandıracaq.